Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi Gələcək üçün Bacarıqlar layihəsinə start verib. Məqsəd gənclərin bacarığını müəyyən etmək və ölkəmizdə innovasiya fəaliyyətinin davamlılığını təmin etməkdir. Artıq ölkədə bir sıra dövlət universitetləri də bu təşəbbüsə qoşulub, hətta memorandum imzalanıb. Beləliklə, bununla bağlı suallarımızı Asan Xidmətin tabeliyində olan İnnovasiyalar Mərkəzinin Kommunikasiya və Marketing Departamentinin rəhbəri Şəbnəm Məmmədovaya ünvanlayacaq. Xoş gördük Şəbnəm xanım. Xoş gördük. Şəbnəm xanım, ilk sualımız bununla bağlı olacaq. Gələcək üçün bacarıqlar layihəsi ilə bağlı bilmək istəyirdik. Bu hansı zərurətdən yarandı? Aydın da, çox sağ olun dəvətinizə görə. Layihə barədə yəni artıq yəni hər kəsin məlumatı olduğuna görə, layihə Gələcək üçün bacarıqlar layihəsi dünən 4 universitetin iştirakı ilə rəsmi anlaşma memorandum imzalanması ilə rəsmi start verildi. Əslində, layihənin rəsmi olaraq dünən təqdim olmasına baxmayaraq, layihə haqqında ideyalar 2 ilə yaxındır formalaşmışdı və hətta daha öncələr necə formalaşmışdı, yəni sırf zərurətdən irəli gələrək. Ölkədə illərdir innovasiyalarla bağlı müxtəlif proseslər gedir və bu sahədə müxtəlif belə deyək, həm strukturlar, həm biznes özü, həm dövlətin birbaşa dəstəyi, hər bir həm hüquqi çərçivələr baxımından, həm müxtəlif stimullaşdırıcı mexanizmlərdən. Amma çox təəssüf ki, biz hələ digər ölkələrlə, yəni sırf bu sahədə həm aparıcı, həm inkişaf etmiş ölkələrlə, inkişaf etməkdə olan ölkələrlə müqayisədə o qədər də uğurlu nəticələrə nail ola bilməmişik. Yəni, bu potensialımıza, ölkəmizin insan kapitalının bu potensialına baxmayaraq, bu proses bizi düşündürməyə bilməzdi. Yəni, haradadır maniyələr, yəni nələrin aradan qaldırılması əslində proseslərə daha dəstək olmuş olar. Biz baxdıq ki, və eyni zamanda yəqin ki, çox adam məlumatda da sahə üzrə bilən insanlar, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin tabirində həm də İnnoland İnkubasiya və Akselerasiya Mərkəzi fəaliyyət göstərir, hansı ki, 2018-ci ildə yaradılmışdı və ölkədə sırf startapların inkişafı, yəni bu sahədə ekosistemin qurulmasına bağlı çox aparıcı bir mövqəyə malikdir ölkədə. Biz əlimizdə olan belə də infrastruktur vahidinin təcrübəsinə baxdıq ki, aşağı-yuxarı 2 ilə yaxın müddətdir. Orada olan layihələrin ya ideyaları aşağı-yuxarı oxşardı və yaxud eynidir və yaxud yeni gələn ideya, belə deyək, qəbul üçün gələn yeni ideya layihələri aşağı-yuxarı bir-birinə oxşardı. Ya da ki, ümumiyyətlə, eyni layihələr sadəcə ölkədə müxtəlif inkubasiya və akselerasiya mərkəzini gəzir. Yəni, ideyaların davamlılığı yoxdur. Yəni, ölkədə sırf ideya inkişafından bağlı prosesdə kifayət qədər qırılma var və özünüz də bilirsiniz ki, istənilən startup indi çox yayılmış bir ifadədir, onu kənara qoyuram. İnnovasiyanın özü yeni bir ideya, yəni ideyadan formalaşır hər bir şey və elə biz proseslərin kökünə baxdıq. Baxdıq ki, ideyanın inkişafında ən böyük maniyələr bu zəncirin, belə deyək də, zəncirin özündə avtomatik ilk etapdan biz çətinliklə qarşılaşdıq. Bu bir məsələ və ikinci məsələ, əsas bizi düşündürən məsələ oldu ki, mentorlar bu prosesdə təəssüf ki, yoxdur. Çünki aşağı-yuxarı ölkədə kifayət qədər fəaliyyət göstərən müxtəlif inkubasiya akselerasiya mərkəzləri var. Onlarda da təbii ki, müxtəlif proqramlar təşkil olunur, amma bu proqramlarda olan mentorlar ölkədə demək olar ki, hamının tanıdığı mentorlardır və bu mentorlar aşağı-yuxarı bütün proqramları gəzirlər. Və biz baxdıq ki, doğrudan mentorlar şəbəkəsi formalaşdırmaq lazımdır, hansı ki, onlar daimə əsasda bu ideyası olan şəxslərlə işləyəcəklər. Bu isə ikinci kampaniyadır və ən önəmli kampaniyad əslində biznesin prosesə cəlb olunması, hansı ki, istənilən innovasiyanın və istənilən yeni fikrin əslində normal inkişaf etmiş ölkələrdə əsas hərəkət verici qüvvəsi və ehtiyacı biznesdən gəlir. Yəni, təbii ki, dövlət ekosistemi qurub kifayət qədər sağlam mühit yaratmaqla o prosesləri stimullaşdırır. Yəni, amma istənilən halda bu innovasiya prosesini belə də yaxşı mənada dartan tərəf və onun qabağa aparan, trendləri müəyyən edən tərəf hər zaman biznes olmalıdır. Və biz bu layihədə də biznesin prosesə cəlb olunması, onların ehtiyaclarının üzərində ideyaların formalaşmasını əsas götürmüşük. Və ikinci amil, ümumiyyətlə, dediyim kimi, müxtəlif inkişaf etmiş ölkələrin təcrübələrinə baxanda biz baxdıq ki, istənilən innovasiya prosesi universitetlərdən başlayır. Yəni, universitetləri prosesdən kənara qoymaqla xaotik bir
Yəni onların özündə bir inkişaf amillərini buraxmaqla bu proses istədiyimiz belə deyək də yəni gözləntilərə gətirmədi təəssüf ki. Ona görə biz düşündük ki, həm bu dünyada gedən belə deyək də qabaqçıl təcrübələri nümunələrinə baxdıq. İndi hal-hazırda hamımızın həyatımızın ayrılmaz parçalarına çevrilən ən qabaqçıl belə startaplara Facebook-un özü, Uber-ün özü, Bolt özü, yəni əksəriyyət Google-un özü hər biri universitet belə deyək yetirmələridir. Yəni onların orada yerləşmiş, yəni yetişmiş ideyaların bu gün qabaqçıl biznes nümunələridir. Və təbii ki bu amillər bizə yəni bu ideyanı və bu layihəni təqdim etməyə sövq etdi. Bəs bura hansı təhsil ocaqları ümumiyyətlə qoşuldu və onların bu sahədə innovasiya sistemi nədən ibarət olacaqdır? Aydındır. İlkin etapda əslində biz yəni layihəni növbəti etaplarda bütün universitetlərlə birgə etməyi düşünürük. Təbii ki, universitetlərin öz təşəbbüslərinə əsasən, yəni bu layihə sırf təşəbbüs necə deyim, əsasında formalaşan layihədir. Və eyni zamanda hansı universitetlər ki, onların potensialı, təbii ki, hər bir universitetin potensialı öz ixtisaslaşma sahəsinə, orada olan professor kadr heyətinə görə bu bir mənalı yüksəkdir. Sadəcə indiki etapda artıq müəyyən qədər özündə inkubasiya və akselerasiya mərkəzlərinə ehtiva edən, müəyyən qədər startap hərəkatına bağlı işlər gedən universitetlərlə biz başladıq layihəyə. Hələ ki, bu 4 universitetdir. ADA Universiteti, Texniki Universitet, Azərbaycan Sənaye Dövlət Neft Sənaye Universiteti və Bakı Mühəndisliyi Universitetidir. Yaxın günlərdə bizə əlavə bir neçə universitetində qoşulacağı yəni gözlənilir. Əslində bizim maksimum hədəfimiz ilkin olaraq yaxşı bir pilot təcrübə ortaya çıxarıb, daha sonra onu belə deyək də, digər universitetlərə tətbiq etməkdir. Çünki bir məsələni daha geniş başlayanda, onun risklərini və çatışan-çatışmayan cəhətlərini prosesdə öyrənəndə, onu sonra bir neçə yerdə, yəni az yerdə eləyəndə onu aradan qaldırmaq daha asandır. Ki daha uğurlu təcrübə ilə digər universitetlərdə bunu qurmaq üçün. Amma təbii ki, təşəbbüsü olan bu sahədə öz universitetində tələbələrinin, müəllimlərinin inkişafına dəstək olmaq istəyən hər bir universitetlə biz bu layihəni aparacaq. Aha. Şəbnəm xanım, ümumiyyətlə bu layihəni başlayanda gənclərin bura cəlb olunmasında bir çətinlik çəkmədiniz ki? Layihə hələ təqdim, mən onda ardıcılığı deyim, layihə hələ ki indi təqdim olunub. Layihənin kontent ümumi proqram tərəfi hazırlanıb və layihə özü, yəqin ki o sual da olacaq. Layihə özü iki mərhələdən ibarətdir. İndi o mərhələlər barədə də istəsəz məlumat verim. Birinci mərhələ mentorluq mərhələsidir. Burada biz universitetlərin özündə olan, artıq fəaliyyəti universitetin özündə olan birbaşa müəllimlərlə işləyəcəyik və eyni zamanda heç müəllim olmasın, hansısa bir inzibati vəzifədə, pozisiyada çalışan, yəni universitet heyətindən, hansısa ki bu sahəyə marağı var. Onlar bizə mentorluq proqramına cəlb olunacaqlar 2 ay, 3 ay boyunca. Daha sonra biz universitetlərin özünə yetişdirdiyimiz mentorları həmin universitetlərin öz tələbələri üçün onların startap kimi şərt deyil startap. No ideyası yeni bilik və bacarıqlarının, yəni sırf bu dövrün bilik və bacarıqlarının, innovativ sahibkarlıq düşüncə tərzinin formalaşması üçün ikinci prosesə cəlb eləyəcək inkubasiya proqramına. Və hələ ki indiki birinci etapda biz hələ ki müəllimlərin seçiminə həyata keçirmişik. Müəyyən kriteriyalara əsasən mütləq o kriteriyalara cavab verən müəllimlərdən söhbət gedir. Çünki istənilən halda müəllimlərin, yəni o yaş kateqoriyasında olan insanların artıq arxada böyük bir profili var və onların mütləq bu sahə üzrə ən azından bəzi minimum kriteriyalara cavab verməsi şərtdir ki, təşəbbüskarlıqdır, innovativ düşüncə tərzidir. Yəni onların sabah eyni bu proqram vasitəsində qazandığı bilikləri öz universitetlər belə deyək də, öz universitetlərində olan tələbələrə ötürülməsi çünki tələb olunur. Ona görə biz indiki etapda müəllimləri prosesə cəlb eləmişik. İndi onlarla seçim mərhələlərini bitirmişik artıq. Bundan sonraki etap artıq müəllimlərin yetişdirilməsidir.
gətirilməsidir 3 ay boyunca. Daha sonra biz, ümid edirəm, pandemiya şərtləri imkanı versə, çünki sənə layihə ilə bağlı ən böyük risk hal-hazırda bu məsələlərdir. Və ikinci etapda biz artıq həmin müəllimləri tələbələrlə işə cəlb edəcəyik. Artıq tələbələrin seçimini o dönəmdə müəyyən edəcəyik. İlkin etap hələ ki, müəllimlərin yetişdirilməsidir. Aha. Bəs ümumiyyətlə, bu layihəyə qatılanlar bundan nələr əldə edə biləcəklər? Yəni, hansı imkanlar var? Aha, çox gözəl sualdır. Əslində, yəni sırf layihəyə qatılma və eyni zamanda ölkə kontekstində bunun cavabını vermək istəyirəm. Yəni, ilkin etapda müəllimlər, belə deyək də, istənilən halda mentor kimi yetişəcəklər. Çünki bizim ümumi sorğu elədiyimiz və danışdığımız, görüş keçirdiyimiz hər bir mentor çox həvəslidir və çox təşəbbüskardır və biz onların həqiqətən bu prosesdə, tələbələrlə iş prosesində və sırf bu sahə üzrə, innovasiyalar sahəsi üzrə, innovativ sahibkarlıq üzrə kifayət qədər marağını gördük. Sadəcə onlara müəyyən bir modullarla ixtisaslaşma belə deyə, tələb olunur və ona görə ilkin etapda təbii ki, onlar bilik və bacarıqları qazanacaqlar sırf sahə üzrə. Və amma bu istənilən halda indiki təhsil məsələləri belə deyək, daha çox həm də şəxsi inkişaf məsələlərinə dayanır. Çünki siz 2 aylıq bir proqramla insanları çox da bir məsələnin ən belə deyək də ixtisaslaşmış səviyyəsinə gətirə bilməsiniz. Biz sadəcə ümumi biliklər və istiqamətlər ötürəcəyik. Ondan sonra onların həqiqətən çox yaxşı bir mentor kimi yetişməsi artıq götürdükləri istiqamətlər üzrə özlərinin şəxsi bu məsələlərə belə deyək də şəxsi dəstəklərindən asılıdır, yəni şəxsi investisiyalardan asılıdır. Vaxt olaraq daha çox öyrənmə olaraq, yəni sırf bundan söhbət gedir investisiya dedikdə bilik bacarıqlar və biz onların eyni zamanda icra proqramları işləyəcək ki, onlar artıq tələbələrlə hansı formada, hansı mexanizmlərlə işləməyi öyrənsinlər. Tələbələr isə təbii ki, mən özüm də dərs deyirəm və dərs dediyim profildə görürəm tələbələrin həqiqətən marağını və hiss edirəm ki, universitetlərdə tələbələrin sırf bununla bağlı döyəcəyi bir qapı lazımdır öz universitetlərində, başqa yerə getmədən. Ona görə onlar tələbələr isə bir proqram qazanacaqlar, ödənişsiz əsaslarla, ictimai əsaslarla və eyni zamanda mentorlar qazanacaqlar. Hansı ki, mentorlar onların öz müəllimləridir, onlar onsuz da daimi əsaslı intensiv ünsiyyətdədirlər. Amma artıq biləcəklər ki, tutaq ki, maliyyə menecmentinə bağlı və yaxud sahibkarlıqla bağlı və yaxud öz layihələrinin, yəni istiqamətlərindən bağlı deyirəm. Və yaxud IT arxitekturana bağlı onların artıq döyəcəyi qapıda filan-filan müəllimlər layihənin inkişafı, öz layihənin inkişafına bağlı onlara bu sahədə kömək edəcəklər. Və daha sonraki etapda agentlik olaraq biz nəyə nəzarət dururuq? İnkubasiya mərkəzlərini universitetdə etdikdən sonra həmin universitetlərdə öz ideyalarla seçilmiş yeni, belə deyək də, çox maraqlı ideyası olan şəxsləri biz Innovant akselerasiya proqramına qəbul edəcəyik. Və eyni zamanda agentliyin layihələrindən biri olan Silikon Vadisində fəaliyyət göstərən innovasiyalar evində belə ən uğurlu, artıq akselerasiyadan seçilmiş ən uğurlu layihələrin belə orada təmsil olunma şansları var. Yəni, bu çox gözəl bir zəncirdir əslində. İstənilən halda sırf bu sahə üzrə özünü inkişaf etdirmək istəyən, bu sahədə öz gələcəyini görən həm tələbə, həm müəllimlər, yəni, bu imkandan yararlanmalıdır deyə düşünürəm və ən önəmli məsələ şəbəkələşmə. İstənilən halda insanın həyatında ən böyük uğur onun yəni, həyatında qarşılaşdığı insanlar və şəbəkələşmə imkanlardır. Yəni, bu prosesə qatılan müəllimlər özləri, yəni bu sahənin ekspertlərindən görüşəcəklər, dərslər alacaqlar və eyni zamanda tələbələr özlərindən bu insanlarla ünsiyyətdə olurlar. Yəni, hər bir halda bu həm kariyera imkanları deməkdir, həm şirkətlərin özündə. Çünki biz bu prosesə ilk sualınızda cavab olaraq qeyd etdiyim ki, biznesə cəlb eləmək istəyirik. Onlarla da, onların ehtiyaclarına uyğun layihələri tətbiq edəndə artıq onların birbaşa imkanları olur ki, ünsiyyət qursunlar və sırf layihələrini o biznesin ehtiyacları üzərində qursunlar. Bu, istənilən bir, həm də yəqin ki, artıq başa düşürük hamımız ki, təhsilin formatı dəyişib. Təhsil artıq standart biliklər, oxumaq formatı deyil. Təhsil daha çox öyrənib tətbiq etmək formatındadır indi və ona görə əslində qısa zamanda bunu öyrənib onlar biznesində prosesə cavab olmanı, onu tətbiq etmək üçün imkan qazanırlar. Düşünürəm ki, bu kifayət qədər uğurlu bir zəncirdir. Aha. Ümumiyyətlə, onlara tədris olunan vəsaitlər xarici təcrübəyə
söykənəcək, yoxsa necə? Bəli, istənilən halda həm xarici təcrübə nəzərə alınıb, həm ölkəmizin təcrübəsi əsas götürülür nəyə görə? Çünki istənilən ölkənin özünə məxsus bir yolu var və başqa bir ölkə üçün çox uğurlu olan bir təcrübə bəzən bizim ölkəyə tətbiq olunanda eyni effekti vermir. Ona görə öz ölkəmizin innovasiya ekosisteminə bağlı təcrübələri və eyni zamanda onlarda mütəmadi olaraq hər iki proqramda, həm mentorluq proqramında, həm inkubasiya proqramında qonaq olacaq o ekspertlər və məsul şəxslər birbaşa olaraq ölkəmizdə, məsəl üçün, mən hansısa bir qurumda və yaxud özəl müəssisədə işləyirəmsə, öz eyni zamanda strukturumun da innovasiya sahəsindəki fəaliyyətimin təcrübəsindən danışacağım. Bu həm uğur təcrübəsidir və əksər halarda da biz çalışırıq ki, bu uğursuzluq təcrübəsi olsun. Çünki hər bir halda biz uğursuzluqlardan daha çox öyrənirik və ümumi əvvəldə də qeyd etdiyim kimi, innovasiya sahəsində hələ ki, bizim uğurlarımız o qədər də gözə çarpan deyil və ona görə təbii ki, bu ölkə olaraq hər birimizin səylərindən irəli gəlir və hər birimiz bu sahədə çalışırıq, həm dövlət kifayət qədər dəstəyini verir, həm universitetlər özləri öz səviyyəsində bu işi qurublar. Dünən biz rektorlarla geniş bir müzakirə apardıq. Kifayət qədər görülən uğurlu işlər var. Sadəcə bu layihə hər bir tərəfin öz səylərini birləşdirməsindən söhbət gedir. Çox sağ olun, Şəbnəm xanım, gəldiniz studiyamıza, bizi məlumatlandırdınız. Təşəkkür edirik sizə. Gənclərin startap layihələrdən irəli çəkilməsi, ümumiyyətlə, bu sahədə stimul yaratmaq üçün həyata keçirilə biləcək hədəfləri müzakirə etdik. Qonağımız isə Asan Xidmətin tabeliyində olan İnnovasiyalar Mərkəzinin Kommunikasiya və Marketing Departamentinin rəhbəri Şəbnəm Məmmədova idi. Sağ olun.